Bugünkü mövzumuz kolit xəstəliyidir. Kolit xəstəliyi yoğun bağırsağın iltihabı xəstəliyinə deyilir. Ən çox yayılmış növü isə ülseratif kolit, yəni xoralı kolitdir. Ülseratif kolit bir çox digər xəstəliklərlə eyni əlamətlərə malikdir və differensiasiya etmək üçün bağırsağın endoskopik müayinəsi, yəni kolonoskopiya müayinəsi və kolonoskopik müayinə zamanı eroziya xora görülən nahiyələrdən biopsilərin alınıb, histopatoloji müayinəsinin nəticəsində, bəzi radioloji müayinələr nəticəsində və bəzi laborator müayinələrdən sonra ülseratif kolit xəstəliyinin diaqnozunu qoymaq olar. Ülseratif kolit xəstəliyinin əlamətləri nədir? Əlamətlər xəstələr ən çox qarında sancılar, böyük bayra tez-tez çıxma, yəni ishal halları və böyük bayra çıxan zaman qan və irinin görülməsindən şikayət edirlər. Bundan başqa xəstənin ümumi çəkisinin düşməsi, iştahının azalması, halsızlıq kimi əlamətlər də görülə bilər. Ülseratif kolit xəstəliyinin səbəbini gəldikdə, səbəbi bu xəstəliyin bilinmir və xəstəlik özü həyatı boyu davam edən bir xəstəlikdir. Müalicəsinə gəldikdə isə biz həkimlərin əsas işi ülseratif kolit zamanı remissiya dövrü, yəni sağalma dövrünün uzun müddətli, kəskinləşmə dövrünün isə daha qısa müddətli və az-az görülməsinin yəni yaratmaqdır, şərait yaratmaqdır. Müalicəsinə gəldikdə isə ülseratif kolit xəstəliyinin əlamətləri, yəni hiss edən xəstələr mütləq şəkildə həkim müayinəsinə, yəni bir gastroenterolog müayinəsinə gəlsinlər. Sonra spesifik müalicə, yəni alırlar və bununla da öz xəstəliklərinin şikayətlərini, yəni kəskinləşmə dövrünü azaldıb daha rahat həyat tərzi sürməyə nail ola bilirlər. Həmçinin ülseratif koliti olan xəstələrə qida rejimini də biz başa salırıq. Bu işdə yəni əsas məsələ qidalanma rejimi və stres faktorundan uzaq durmaqdır. Çünki bu əsas yəni qidanın pozulması və stresin daim içində olmaq bu xəstəliyi tetikləyən bir əlamətlərdir. Xəstələrə ən çox deyirik ki, yağlı yeməklərdən, acılı yeməklərdən, istiotlu, əsasən də alkoqollu içkilərdən, süni qazlı içkilərdən uzaq dursunlar.